Mən Cavlov Ramiz Rəşidoğlu, Görümboşayın İramanı kəndində yaşayıram. Dost evimcə deyiləm, devlət təşkilatında çalışıram, ayrı bir fəhlə. İki evlad atasıyam. Qızım Cəllova Lalə Ramiz qızı 2019-cu ildə Mincəçevir şəhərindəki turizmi kollecini bitirib, tibb üzrə ixtisasıdır, tibb bacısıdır və bugünə qədər işlə təmin olunmur. Mən dəfələrlə rayon Görümboş şəhərindəki deputat köməkçisi Cangirov Elçinin qəbulunda olsam belə bu gün də məsələ öz həllini tapır. Cangirov, yolda Cangirov mənə məsləhət bildi. Demək olar ki, 6 aya yaxındır ki, mənim qızımın sənədləri Görümboş şəhər mərkəzi xəstəxanasında qalsa belə bu günə qədər məsələ öz həllini tapır. Mənim qızımın sənədləri təsdiq olunmur. Kasıb bir ailəyəm, dəfələrlə rayon rəhbərini görüşdüm belə bu məsələ öz həllini tapmamaqdadır. Mən xahiş edirəm aidiyyəti təşkilatlara, aidiyyəti qurumlara, bu işə cavabdeh olan, birbaşa cavabdeh olan devlət təşkilatlarına, mənim qızımın işinə təmin olunmasında mənə kömək edin. Çox xahiş edirəm. Cavab olaraq mənə bildirirlər ki, yer yoxdur, müəyyən bəhanələr gətirirlər. Xəstəxananın baş həkimi doktor Zeynalov İftixar müəllim mənə dəfələrlə müəyyən bəhanələr gətirirlər, bildirib ki, ya yer yoxdur və ya da olarsa çağırarıq. Məni qızım Cəllova Lalə ilə birlikdə demək olar ki, bu yollarda zəlil ediblər. Geç gəldən təngə gəlmişik. Mən xahiş edirəm bir daha üç duran devlət təşkilatlarına xahiş edirəm mənim qızımın işlə təmin olunmasında mənə bir köməkçi edəsiniz. Var olun.